gece saat 3'tü bizim çöldele itimiz az bu saatlerde. 3'tü. Kanka nişe benziyor. Yani görsün. Litri 21.72 yani arsa 2.1 avroda da bir yani. Hamla salamlar, kanalıma hoş gelmişsiniz. Deməli yenə yollardayıq, gedirik Fransanın Marsel şəhərinə, Qarabağın oyunu var. Gecə saat 3-dən yollardayıq. Şeytanın ayağını qırıb bu dəfə birinci dəfə aeroporta vaxtında gəlmişik. Mənlə oyuna gedir reprezentantlar. Musal və keçən oyunda Basel'dən də gördüyünüz Elvindir. Bizim birinci uçuşumuz Frankfurt'dadır. Frankfurt yok ve şeye Münih'e. Frankfurt söhbəti gibi çarptım yani. Münih'e uçuruq. Münih'ten sonra da uçuşumuz Marsel'dir. Bir saat gözləməyimiz var Münih'te. Xeyrisiyle. Birinci uçuşumuz. Görək. Axıra nə cür qutarır. Fikirlərini ala. Fikirlərim ön nəfəs alma olmur. Belə deyim də. Başqa da ki, can sağlığı, uzun ömür. Sağ salamat gedək çataq. Arada bundan da ağıllı sözlər çıxır. Hastaneyə batalım. Çatmışıq, Almanya'dayıq, Münih'dayıq, buradan uçuşumuz Marsel'dir. Hələ ki, Marsel'de bizi nə gözləyir və Marsel'de hara gedir, bu haqda heç bir doğrudan da plan yoxdur. Ona görə gözləyirik, ora çataq bizlə sürprizlər gözləyir. Bundan əlavə bizlə gələn dostum Elvin'in belində problem var deyə ayaqlarından biri təmiz tutulub. Ona görə biraz çətinlik çəkir, indi görə ora çatanda nə cür olur. Əməli başlı günəş var. Belə dostlar, Bakıdan da gözlədiyimiz dostlarımız gəldi. Burada da Türk dostlarımız gəldi. İndi gedirik maşın götürüb şəhərə tərəf tərpənməyə. Axır ki maşını götürə bildik. İndi gedirik Marsel'in mərkəzinə. Axır ki bir dənə parking tapdıq, indi gedirik yavaş yavaş stadiona. Bilet satışları üçün özəl məntəqə qurulub içəri bir yerdən. Ona görə indi gözləyirik bəzi azərkeşlərin korona pasportunda, yəni COVID vaksinində problem var, onu gözləyirik. İndi təxminən 10 dəqiqə axır ki stadiona girə biləcəyik. Ve
Değerli dostlar, stadyona girmişik, təəssüf o promo kameraları aldılar, bir dəndə telefon açayım, mən məcburiyyətim deyil. Qabaq tərəfdə ermənilər də bizi yığışıblar. Arenaları çox doğrudan da möhtəşəmdir, əvvəlki getdiyimiz bütün arenalardan çox daha fərqlidir. Sıfır geridə, amma adama təsir eləyən bu deyil. Adama təsir eləyən odur ki, Avropada 100 minlərlə Azərbaycanlı yaşayır, amma niyə görəsə Marseldə bu günləri 60 nəfər adam yox oldu. Yəni...
abisi. Dostlar, təəssüf 3-1 uduzduq ama doğrudan da güclü futbol oynadılar. Həqiqətən də. Amma biz qalibik. Qarşımıza çıxan bütün əziyyətlərə baxmayaraq, əngəllərə baxmayaraq başımıza tərk edir Fransanı. Hərçənd nə qədər ki Fransada yaşayan bir çox Azərbaycanlımız bizi tək qoysa da vaxt geniş danışaraq gələcəkdə. Amma yəni, əsas o idi ki, bizim üzərimizə düşən vəzifə nə idi, onu da eləmişik. Yəni, çox adam deyirdi ki, Marsel'ə gedə bilməzlər, çox erməni var. Gəldik, Marsel'i gördük, bayraqları astıq. Qapı arxasını yerləşdirilən azarkeş qruplarının olmasına baxmayaraq, düzdür, güclü tribunu eləyə bilmədi. Hətta deyərdim ki, bəlkə də ən zəif tribunlarımızda biriydi, amma yəni, burada olmaq, o banları açmaq və oradan da aradan çıxmaq da hər kəsin hər yiğidin harcı deyil, amma başımız deyik, buradan ayrılırıq. Deməli, usta, bu dəfərlik də bu səfərlik də bu qədər, gələn görüşlərə qədər hələlik. Şükürlər olsun, yenə öz məsuliyyətsizliyimizdən geri qalmadıq. Yəni 8 saat əvvəl aeroporta gəlib, uçuşa 8 saat qalmış. 8 saat gözləyib, amma yenə samolyotu qaçırdıq. 2 gündür Marsel aeroportunda, yesir günündəyik. Bu da onun demə bir yavru olmuyor. İmarət Avropa klubdan pul alır və bu yollara, səyahətlərə getdiyində güclü qrupunu, yəni istirahat da eləyirik. 2 gündür Marsel'də bütün aeroportu 2 gündür bizim üçün bağlayıblar. Klubumuzu təşkil etmişdik. Skameyka'da bütün. Sonra elə bilərlər ki, bu çəkici klubdan pulanlar.